Portaqallı limonlu meyvə şirəsini hazırlamaq üçün istifadə etdiyim ərzaqların miqdarı YouTube səhifəmdə videonun aşağısında qeyd olunacaq. Maraqlanan oradan baxıb öyrənə bilər. Əvvəlcə portağal və limonu soyuducunun buzxana gözündə gözlətmək lazımdır. Bir gün öncədən gözlətsiz daha yaxşı olar və onu 10 dəqiqə Əvvəl işinizi görməmişdən əvvəl çıxarın və biraz göstərdin ki, əri olanda doğrama asan olur. Yoxsa çıxaran kimi doğrasanız, siz çox əziyyət çəkə bilərsiniz. Hissələrə ayırın və blendərdən və ya xotdaça kesmiş ət seçən maşından da istifadə eləyə bilərsiniz. Təzə ət seçən maşınlardan keçirməyin, onu sındıra bilər. Şəkər tozunu üzərinə əlavə eləyin hissə-hissə və bunu blender və yaxud ətəcan maşından keçirdin. Sonra üzərinə qaynamış suyun soyuğu əlavə eləyin və bir az gözlədin. Ən uzağı yarım saat gözlətmək lazımdır. Ondan çox gözlətsiz acılığın verə bilər və sizin meyvə şirəsi biraz acı dada bilər. Ona görə də 15 dəqiqə və yarım saat gözlətmək kifayət eləyir. Sonra sürtgəz vasitəsi ilə və ya xud siz əgər istəsiz marldan istifadə edə bilərsiniz. Marlı vasitə ilə də onu sıxıb suyunu tamamilə süzə bilərsiniz. Əgər istəsiz bunun içərisinə çay qaşığının ucunda limon tozdu tökə bilərsiniz və ya daşı tökmədə bilərsiniz. Sövqə görədir. Mən əlavə elədim və suyunu sıxdım. Yaxşı-yaşı sürtgəzdən qaşıq vasitəsi ilə də onu tam sıxıram ki, qabığı qalsın, suyu isə sıxılsın içəriyə. Qabın içərisinə yaxşı əlavə olunusun. Sonra istədiyiniz qaba əlavə eləyə bilərsiniz və nuş eləyə bilərsiniz. Yaxşı olar ki, bunu hazırladıqdan sonra bir az soyuducuda gözlədin. Səhərin halda nuş eləyə bilərsiniz. Öncedən kim hazırlayacaqsa, həm yanış olsun.